14 yaşında taxta çıxdı. 14 ilə 14 eli birləşdirdi. Qoşunu sel gələn çayı keçməyə tərəddüd etdiyi zaman öz atını selin qabağına sürdü. Yeri gəldi özünə alovdan sipər çəkdi. Səfəvi ərazisinə hücum edən qoşunların ac-susuz qalıb geri qayıtması üçün öz torpaqlarına od vurub yandırdı. O həm qılıncı ilə, həm də qələmi ilə savaşdı. Qılınc o qılıncdır, əl o əl deyil, dedi. Mən dərvişəm deyə köksün gərərsən. Haqqı zikretməyə dilin var mıdır? Kəndini görsənə, el-el ararsan. Halın hal etməyə halın var mıdır? Bir gün balıq kimi ağa sararlar. Mürşiddən, rəhbərdən xəbər sorarlar. Tüstü yaxıb, güşə-güşə ararlar. Mən arayam dersən, balın var mıdır? Dərdi olmayanlar dərdə yanar mı? Sadiq dərviş iqrarından dönər mi? Hər bir uçan gül dalına qonar mı? Mən bülbüləm dersən, gülün var mıdır? Şah Xətai, sənin dərdin deşilməz. Dərdi olmayanlar dərdə tuş olmaz. Mürşidsiz, rəhbərsiz yollar açılmaz. Mürşid ətəyində əlin var mıdır? Bugünkü mövzumuz müharibə və incəsənət döyüşərək yaratmaqdır. Və qonağımız bəstəkar Vüqar Məmmədzadədir. Xoş gəlmişsiniz Vüqar. Xoş gəldik. Çox xoşdur sizi görmək. Vüqar, belə bir məsələlər var ki, ümumiyyətlə insanlar arasında belə bir fikir var ki, onlar siyasətçilər haqqında danışanda deyək, onun keçmişindəki hər hansı bir
gördüyü işler, vəzifələrə çox negatif münasibətlər göstərirlər. Məsələn, son siyasi hadisələr zamanı tez-tez eşitdik ki, dedilər aktyordur. Bu aktyordur, bu döyüşçü deyil, bu dövlət idarəçisi deyil və s. Amma tarixdə belə bir hallar çoxdur ki, çox şahlar var ki, döyüşçülər, sərkərdələr var ki, onlar həm də şair idilər, kimisi nəqqaş idi, rəngkar idi. Və siz də müharibə iştirakçısı olmuşsunuz. Müharibədə olduğunuz dövrdə, son 44 günlük vətən müharibəsində olduğunuz dövrdə heç ürəyinizdən nəsə yaratmaq istəyi keçdi mi? Bunlar necə bir hiss idi orada olmaq? Təşəkkür edirəm fikriniz üçün. Öncədən vurğulamaq istərdim ki, müharibədən qabaq və müharibə dönəmi və müharibədəki sonraki vəziyyət siz qeyd etdiyiniz kimi mən bəstəkar, müharibədən qabaq da bəstəkar kimi fəaliyyət göstərmişəm. Yəni mənim sənətim, ixtisasım budur və işim budur belə deyək. Yəni hərbiçi deyiləm və təhsilimi alırdım, qeyd etdiyim kimi, Almaniyanın Düsseldorf şəhərində Robert Schumann adına sırf film bəstəkarı kimi magistratura, master üzrə. Lakin təhsil aldığımız müddətdə hamı bilir ki, pandemi dönəmi başlanmışdı çox, yəni geniş yayılırdı və mən yenidən öz ölkəmə qayıtmalı oldum və onlayn dərslərə davam etməyə başladım. Lakin hər zaman, yəni istər-istəməz siz vurğuladığınız kimi, daxildə olan bir his var, vətənə bağlılıq hissi. Çünki təhsil aldığım müddətdə də, xaricdə də filan, biraz həmişə bizə negativ yanaşırdılar, əsasında düşmən tərəfdən ki, yəni bir növ lağ formasında yanaşırdılar ki, torpaqları almışıq sizdən, bizimdir. Yəni, bu istər-istəməz yaradıcılığa da və təfəkkürə də təsir edirdi. Yəni, məndə də düşünürəm, hamıda da, çox insanlarda da belə bir daxili bir balaca bir yanaşma var idi. Və mən yenidən ölkəyə qayıdandan sonra, təhsilimi davam edəndən sonra onların şəkildə xəbər tutanda ki, bizim milli qəhrəman Polat Həşimov şəhid olmuşdu. Hamı kimi mən də hərbi çağırış məntəqəsinə yazılmışdım, yəni könüllü olaraq yazılmışdım, qeydiyyatdan keçmişdim. Və elə oldu ki, mən artıq belə deyək, hərbiyə yollandım avqust ayında. Yollandım xidmət etməyə və hamı da bilirdi ki, artıq yəni bu xidmət dönəmi, xidmət hazırlığı gedir bir amil üçün, torpaqları yenidən geri qaytarmaq üçün. Və sentyabr ayının 26-sından artıq bizdə döyüşlər başladı və mən Füzuli, Cəbrayıl, Zəngilanlı, Qubadlı, bir də Şuşada gedən Daşaltı əməliyyatında yekunda yaralanmışdım və 2-3 medal tərtib almışdım. Biri cəsur döyüşçü, bir də Füzuli ilə Qubadlının azadlığı uğrunda cənab prezident tərəfindən. Sizin suala da qayıtıqda, bəli, mənim bir əsərim var, artıq çox insan o əsəri haqqında danışır, əsərin adı Mənim Yolumdur. Və o əsər mən müharibəyə getməmişdən qabaq bir bəstəkar yanaşması olaraq o əsərə sadəcə bir əsər formatında baxmışdım, yazmışdım, eskiz şəkilində qoymuşdum kənara. Aboya və simli orkestra üçün bir 3-4 takt melodisini yazmışdım, qoymuşdum kənara. Və heç düşünməz idim ki, müharibə dönəmində keçdiyim o zaman mühitdə o melodi mənim yadıma düşər və hər keçdiyim dönəmdə o melodi beynimdə, yəni bir də daxilimdə səslənir. Nəyə görə? Çünki belə bir an var idi ki, Füzulidə biz ən əsas düşmənin mövqeyini yarmaq istəyərkən bizə əmr verilmişdi, o gecə yarısı. Onda istər-istəməz bizim bölüyük, yəni hamı nədənsə düşünürdü, nədənsə yəni evdəki ilə bağlı düşünürdü, sevdiyi qızla bağlı, anası ilə bağlı, övladları ilə bağlı, gələcəyi ilə bağlı və bu baxışlar ki, var idi hər kəsdə soyuq baxışlar, yəni belə deyək, tərli soyuq baxışlar. O an onlara baxarkən bu melodi yadıma düşdü, yəni o atmosferə uyğun səsləndi və o zaman Allaha sual verdim ki, mən qismət olacaqmam, yəni mən döyüşdən qayıdandan sonra bu motivi bitirim, axıra kimi çatdırım və həsr eləyim bu keçdiyim yola, qazi yoldaşlarıma, şəhid yoldaşlarıma ittihaf edin. Və şükürlər olsun ki, həqiqətən bu baş verdi. Yəni, mən baxmayaraq ən ağır döyüşlərdə iştirak elədim.
ve yaralandım. Ama dövüşten sonra, kaydından sonra güç toparlayan kimi o eseri bitirdim. Ve o eser iç premierası Avstriyada baş vermişdi. Emekçiler artist, dirijör maestro Fadi İbrahimov tarafından ve kardeş ülkenin oboyacısı İrem Mercan tarafından ilk defa ifa olunmuştu. Ve sonra ardı ardı artık Qəbələ Beynəlxalq Musiqi Festivalında da ifa olundu ve indi de ifa olunmaqdadır. Yani belə, benim keçdiyim bir müharibə dönemində ve sonraki bir zaman o eserde tamam həkk etmişdim. Çok hoşdur ki, elbette sağ salamat qayıtmasınız. Allah bütün şəhidlərimizə rəhmət eləsin. Qazilərimiz tezliklə öz müharibədən əvvəlki vəziyyətlərinə qayıtsınlar. Hətta yəqin indi onlar daha qürurlu, daha güclüdürlər. Müharibədən sonra deməli yeniliklər əlavə olundu sizin yaradıcılığa. Bəs bu yenilikləri necə izah edə bilərsiniz? Bunların hiss olaraq bunlar nədirlər, rəng olaraq nədirlər? Anladım sizi. Belə bir dönem var idi mən əslində müharibədən qabaq. Bir çətinlik baş verərkən biraz ego yanaşmam var idi o dəqiqə yanı. Çox narazı olurdum hər bir məqam üçün. Lakin mənə müharibə bir anı öyrətdi ki, hər bir çətinlikdən çıxış yolu var və bu artıq yaradıcılığımda da, yəni müharibədən sonra yaradıcılığımda da baş verdi. Mən artıq şükürlər olsun daha aktiv işləməyə başladım və baxmayaraq ki, hansı bir mənfi amillər baş versə də, onu ciddiyə almıram. Yəni artıq çox inatkar olaraq davranıram. Yəni bir müharibə bir dərs idi. Yəni həyat dərsidir. Yəni hər insana da qismət olunur. Hər insana o yaşamaq, o hissləri yaşamaq və sözdə də demək çox bəsitdir, gəli insanını görsün. Bu bir dərs idi və bundan sonraki dönemde də yaradıcılıqda o cümlədən insanlara qarşı davranışım və baxışım demək olar ki, çox dəyişildi. Yəni artıq müharibədən qabaq başqa vüqar idimsə, müharibədən sonra tamam başqa bir insan oldum, başqa bir vüqar oldum. Sizin başka bir eseriniz de var ki, bir tarixi filme çekilmişti. Bu burada dövüş sahneleri de var, elbette bu tarixi dövüş filmidir. Yani çok maraqlıdır ki, sizin bu işiniz yəqin müharibədən çok evvel idi. Müharibədən sonra. Bu da müharibədən sonra olur. Ve müharibədən sonra siz döyüş musiqisini yazdınız bu film için. Bəli, qardaş ölkədən belə bir casting keçirilmişdi. The Rise of Ottoman, yani Osmanlı dirilişi ikinci sezon için onlara belə deyək, gənc işçi heyəti lazım idi, əsasən də bəstəkar və s. amillər. Bu filmdə birbaşa S-Film və Netflix-də bircə çəkilirdi. Çox qısa zamanda belə deyək, qarşıma çıxdı, yəni gözləməz idim. Dedim, okey, niyə də yox yani. Özü, vaxtıma da çox az qalmışdı, hətta deyəli 3 gün belə qalmışdı ki, artıq 2-3 hazır görüntüyə, eskizə, musiqi yazıb atmaq lazım idi. Tam artıq formatda, mix mastering hər şey üstündə olmalı idi yani. Və okey, dedim, niyə də yox yani. İşlədim, yazdım, 3 dənə xırda motiv, bir də teaser musiqisi üçün yolladım. Üstünə 2 həftə keçəndən sonra rəsmən mənə e-mail adresimə məktub gəldi ki, bəs sizin gördüyünüz iş, yəni o baxışdan, kastikdən keçdi və siz rəsmən dəvətlisiniz bu seriala, bu diziyə 8 bölümdən ibarətdir, musiqisini yazasınız. Və elə oldu ki, çox qısa müddətdə işlədiyim filmin musiqisi 3 günə yazdım. Əsas filmin teaser musiqisi seçildi. Yəni belə. Mən bu filmə baxdım, bu seriala baxmışdım və düşünməzdim ki, bunun bəstəkarı ilə tanış olacağım bir gün söhbət edəcəyik. Film də çox maraqlıdır və səhnələr də, musiqi də. Deməli, döyüşmək və yaratmaq, bunlar arasında bir qopuqluq, bir uçurum yoxdur. Bəlkə də bunlar arasında bir əlaqə var, yaratmaqla döyüşmək arasında. Yəni, döyüşmək yəqin ki, həyatda qalmaq üçündür, ədalət üçündür. Döyüş nədir sizin üçün? Siz daha yaxşı bunu deyə bilərsiniz, düşünürəm. Əslində bu bir tarixi, mənim üçün yaşadığım dönem tarixi bir prizmadır. Yəni bir bizim xalqın gücünü göstərməkdir beynəlxalq arenaya. Bizim xalqın mədəniyyətini, bizim xalqın böyük olduğunu sübut etmək üçündür. Çünki tarixi boyu
bizim xalq daim ucada olub. Həm yaradıcılıqda, həm mədəniyyətdə, həm musiqidə, həm ədəbiyyatda, fərqli sahədə. Amma lakin mənfur düşmənlər tərəfindən daim biz çalışırıq ki, biz cızlaşdıraq. Və yenə də mən vurğuladım. Ona görə də bu prizma yanaşmasına baxmayaraq, məndə o prizma yanaşması olduğuna görə mənim sahəm musiqidir, mənim sahəm bəstəkardır. Lakin artıq yəni start verildi bu. Bunu etmək lazımdır. Mən kənarda dura bilməz idim. Yəni istərsimiz içəridə o qıxılcım vardı. Niyə də yox, mən getməliyəm. Yəni bu bir şansdır. Yəni nə olacaq, olacaq. Və axıra kimi getdim və bundan sonra artıq düşünürəm ki, bəzi insanlar üçün və digər mənfur düşmənlər üçün bir daha dərs oldu ki, həm səhnədə, həm səhnədən kənar yeri gəlsə döyüş meydanında da biz öz hünərimizi göstərə bilərik. Yəni bu bir daha biz gənclər yenidən tarix yazdıq. Çox sevindiricidir və mən bu tarixdə də iştirak etdiyim üçün çox qürur duyuram. Çox xoşdur. Yəni sizlə bu qüruru paylaşmaq, sizdən bunları eşitmək, bir müharibə iştirakçısı olaraq bizim vətənimiz yoxdursa, bizim evimiz yoxdur deməkdir və evimiz yoxdursa biz necə yaşaya, necə yaradıcılıqla məşğul ola bilərik? Yəqin ki, bütün bunların təməlində vətən, evimiz dayanır və biz evsizliyin, köçəriliyin, qaçqınlığın yəni nə olduğunu bilirik. İllərlə, 30 il ərzində belə yaşayıbdır insanlarımız və İndi insanlarımızın geri qayıtmaq hadisəsi idi əslində bu müharibə. Bu bizim müharibəmiz deyildi, bu bizim geri qayıdışımız idi və biz bunu bacardıq xalq və dövlət olaraq. Öz yaradıcılığınızdan daha çox eşitmək istəyirdim. Siz yəni mahnı janrından da məşğul olursunuz, mahnı janrı ilə də və bunlardan birini də mən bugün ifa edəcəm. Maraqlı bir tərzdir. Mahnı janrı barədə istəyərdim ki, fikirlərinizi deyəsiniz. Yəni indiki dövrün Azərbaycan musiqisi, Azərbaycan musiqi sahəsində olan mahnı yaradıcılığı barədə. Konseptual olaraq bunu vurğulamaq istəyirəm. Mən bir bəstəkar olaraq, gənc olaraq çalışım tüm janrlarda çalışmaq, yazmaq. Əslində mənim sahəm, mənim yəni çalışdığım film musiqisidir və onunla kənar klassik musiqidir. Yəni səhnədə qoyulan janrla simfoniya, sonata, kvartet, yaxud balet, opera fərq eləmir. Amma daha çox marağım filmədir, film musiqisindədir. Ona baxmayaraq mən hətta çalışıram, yəni fərqli janrlarda çalışmaq. Yeri gəlsə mahnı da, yaxud da bit yığmaqdır və yaxud da fərqli bir baxışlar etmək ki... Hətta bit. Hə, əlbəttə. Bir bəstəkar olaraq daim bir amil üstündə durmaq lazımdır. Fərqli şəkildə işləmək lazımdır ki, publika fərqlidir və hər publika sənin yazdığın fərqli janrlara uyğun olaraq sevsin, bəyənsin. Mənim yanaşmam bu belə çox bəzik. Bütün bu dinləyici kütləsini, yəni janra görə fərqlən dinləyici kütləsini ələ almaq lazımdırmı? Təbii. Əgər bəstəkarsınızsa və yazdığım dönəmdə çalışmalısan, musiqin indiki yaşadığım dönəmə də təsir etsin və sonrası artıq tarix göstərəcək. Bakı Musiqi Akademiyasında film musiqisi sahəsi yoxdur. Əfsuslar olsun, yoxdur. Yəni, çox istərdim mən də film scoring keçirilsin, film dərsləri keçirilsin, o cümlədən də orada keçirilən. Artıq yəni, bəstəkarlıq prizması. Yeni bəstəkarlıq məktəbi tam fərqlidir. Yəni digital aləmdə qurulur. Yəni əsas baza bilikləri lazımdır təbii və ondan o yana artıq inkişaf etməyə lazımdır. Bunlar düşünürəm lazımdır. Yəni olmalıdır. Əlbəttə. Sizin təhsil davam edir Almaniyada yoxsa hal-hazırda təhsilim və il yarım təhsilimi aldım və yaxud dondurmuşam və yenidən təzədən tam reabilitasiya keçəndən sonra biraz müalicələr və s. məqamlardan sonra yenidən qayıdacağam, təhsilimi davam edəcəm. Tezliklə sağlaşırsınız. Təşəkkür edirəm. Çox sağ olun gəldiyiniz üçün. Minnətdaram. Sağ olun. Gövhərin keçməyən yerdə satma qardaş, kərəm eylə. Ləldaşını çaydaşına qatma qardaş, kərəm eylə. Yoldaşını yolquşuna atma qardaş, kərəm eylə. Cəsarət rəmzi olan Şah babamız qısa ömür yaşamasına baxmayaraq bizə geniş torpaqlar, öyüd, cəsarət və ağı qaradan seçmə qabiliyyəti miras qoyub getdi. Thank you.
geçer, unutar insan. Sevgiyle dostluğu yitirer insan. Yalan dünyasında yollar insan. I'm falling in love.